Mart ayının 20-sində saat 02:50-də Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonu ərazisindən keçən hissəsində Ermənistan silahlı qüvvələrinin bölmələri Qafan rayonunun Nerkinand yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Zəngilan rayonunun Ağbaşıq yüksəkliyində yerləşən mövqelərinə atəş açmışdır. Təxribat nəticəsində Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu Kiçik Çavuş Manafopramin Süfüoğlu qarşı tərəfdən açılmış atəş nəticəsində yaralanmışdır.